Ukraynadakı proseslər artıq ölümlə müşahidə olunur. Ukrayna Daxili İşlər Nazirliyi əhaliyə qarşı durmaların baş verdiyi Kiyevin mərkəzinə getməməyi tövsiyə edib. Avropa Ukrayna hakimiyyətinin atdığı sərt addımları tənqid edərək mürtəcəy qanunları ləğv etməyə səsləyib. Dinamo stadionunun yaxınlığında 1500 müxalifət fəalı və milis arasında vaxtaşırı toqquşmalar baş verir. Hazırda vəziyyətin nisbi sakit olduğu bildirilsə də, etirazçılar Triox Svetitskaya küçəsində yeni barikadalar qurmaqdadır. Bu qarşıdurmalarda radikal qruplar da var ki, onlar müxalifətin belə nəzdində deyillər. Bu baxımdan yaşanan olayların qarşısını almaq günü-gündən daha da mümkünsüzləşir. Bütün bunlara nəzərə alan Udar partiyasının lideri Vitali Klişko Ukrayna prezidenti Viktor Yanukoviçi ölkədə vaxtından əvvəl seçkilərin keçirilməsinə çağırıb. Xarici kütləvi informasiya vasitələrinin məlumatına görə Klişko müstəqillik meydanında keçirilən xalq yığıncağında çıxış edərək Yanukoviçin vaxtından əvvəl seçkilərin keçirilmədiyi təqdirdə bunu xalqın edəcəyini bildirib. Politoloqlar isə düşünür ki, hər iki tərəf böyük qanların tökülməsində maraqlı deyillər. Ancaq Viktor Yanukoviçin də 300-500 nəfər radikal insanın tələbi ilə istefaya gedəcəyi real görünmür. Hər bir halda sonda müəyyən razılığa gələcəyi gözlənilir. Məsələ ordadır ki, burada yenə də Rusiyanın əli var. Rusiyadır Yanukoviçin arasında dayanan. Rusiya istəyir Yanukoviçi saxlasın və ölkəni özünə tabi etsin. Halk da bunu bilir. Ona görə orada vəziyyət olduqca gərgin. Onu da vurğulayaq ki, Ukrayna ordu rəhbərliyi ölkənin silahlı qüvvələrinin Kiyevdə etiraz aksiyaları ilə bağlı hadisələrə qatılmayacağını deyib. Mənbə bildirib ki, mitinqçilərə qarşı silahlı qüvvələrdən istifadə olunmayacaq. Bütün hərbi qulluqçular və texnika öz daimi dislokasiya olunduqları yerlərdədir. Könül Rasimqızı, Vizyon TV.